Hər vaxtınız xeyir olsun uşaqlar. Hər vaxtınız. İstirahət günündür. Necə hiss edirsiniz özünüzü? Yaxşıdır. Qalmaqal olmuyor? Bugün yaxşıdır. Bugün yaxşıdır. Ümid edirəm günün davamı da yaxşı keçəcək. Çünki bu günləri sizin qonağınız var. Bilirsiniz də yəqin ki, kimdir qonağımız? Bilirsiniz, Renat. Kimdir? Kim olduğunu bilmirik, sadəcə olduqca məşhur bir insan olduğunu bilirik. Bəli, bu günləri bizim qonağımız var. Qeyd etdiyim kimi, Azərbaycanın əməkdar artisti Sənubər İskəndərli aktrisamız, sevimli aktrisamız qonağımızdır, hal-hazırda gəlir. Alqışlayaq bəlkə. Hoş gördük sizi. Sizi de. Hoş geldiniz Sənubər xanım. Gəlin yanımıza. Hoş geldiniz. Çok sağ olun. Necəsiniz Sənubər xanım? Oy, əla. Firmaya adətən iştirakçılar oradan gəlir. Bu günləri sizin də gəlişiniz ardısı bir iştirakçı kimi bunlar. Valla, mən sizə deyim ki, mən belə deyək də, Sovet İttifaqı dövrünün yetirməsiyəm. Bizim vaxtlarda bu Komsomol təşkilatı var idi. Onunla bax belə yığıncaqlar olurdu, gedirdik hansısa bir Dilbər Göşəyə. Orada belə çox şeylər olurdu, amma təbii ki, ferma kimi verişlər yox idi. Yəni belə gənclərin bir yerə toplanmağı, bir yerdə nəsə bir işlər görməyə mən həmişə bax ürəyim gedən bir şeydir. Bax o musiqini dinləyirdim gələ-gələ. Çox xoş oldu mənə. Həm də yaradıcılıq. Valla, biraz gənc olsaydım, boşlardım sizlərə. İnanın Allaha, heç düşünmədə. Amma siz gənc olsaydım deyirsiniz. Əslində gəncsiniz, gənc görünürsünüz. Əslində, yox, yəni söz xatirinə deyil, həqiqətən belə. İllər keçir, mən bu səmimi etrafda. Gözəliyiniz dəyişmir. Çox sağ ol, gözəl gününüz olsun. Necəsiz uşaqlar burada? Çox sağ ol, yaxşı. Maşallah, hamının yanağı qırmızı, təmiz hava, Azərbaycanın gözəl dilbər güşələrindən biri. Bəli, şəhər mühitinə uyğunlaşmış iştirakçılar da gəlib birdən-birə kənd həyatına alışırlar, kənd həyatında işlər görürlər, inəyi otaran, inəyi sağan qızlar var hətta aralarında. Bilirəm, məlumatım var, arada bir baxıram da sizə deyim. Çünki mən özüm bu kanalla çox bağlı bir insanam. Bu kanalın hər bir uğuru, bu kanalın hər bir addımı məni sevindirməyə bilməz. Yəni, maraqlanıram özü çox yaxından. Ona görə də biraz xəbərim var. Ümumi bir məlumatım da var. Baxmışam da bəziləriniz yadımda da qalıb. O topuş yadımdadır mənim. Hə. Niyə qəribə gəldi? Onların bugün sizə sürprizi var. Yaxşı. Bəziləri... Səhv etmirəmsə, tamaşadan Renat nəsə hazırlayıq. Bugün tam fərqli bir şey, bizim fikrimiz var tamaşaya. Sadəcə tam fərqli bir şey istədik gitara ifasında. Gitara ifasında. Və həmişə kimi mənim yenə də şeirlərim arda rast kəsin və bir şeirimi hədiyə edəcəm. Bəlkə başlayaq, məharətinizi göstərəsiniz. Bu qədər ayrılıq yetər, amandır. Əlvidalar görüb çönəsən, həyat. Doğrudan, düzdənsə, yalan kalandır. Səni bir xarabı olasan, həyat. Bir ömür sevgimi yarım qoymusan. Həsrəti sevgiyə qatmusan, həyat. Ömürdən binakam canlar almusan. Səni vərəklərdə solasan, həyat. Renatın dərdi çox, dərdə nə çarə. Mən yazım, sənsə poz, dayanma həyat. Qələmim əlimdə qalıb bir çarə, səni qələmimdə sınasan həyat. Səni qələmimdə sınasan. Zaman hancı bulut yolcu, şimdi gəldi ən son yolcu. Beklədiyimiz hasret borcu, nərədəsin ay üzüdüm. Gecə geçər, günlər solar. Gözlerime yaşlar dolar, hatıralar bende ağlar.
Neredesin ay üzüldüm, karakollarımı kuruldu, kelepçeler mi vuruldu? Bak bugün de akşam oldu. Neredesin ay üzüldüm? Qara taleyimdə bəxtim qaradır, ayrılık haçandan dərd çaradır. Bilmirəm, bilmirəm ötəki yolum haradır, yolunu itirən zalimlər kimi. Təşəkkür edirəm hər birinizə. Renat özü yazır şiirləri. Bəli, firmanın şairi adlandırırlar. Həm də nakam məhəbbət yaşayıb firmada bir dəfə. Aha. Xətrinə dəyir mən hər dəfə deyəndə. Firmada deməyək də. Demiyor. Firmada həqiqətən sevgilər yaşanır, hətta evlilik təklifi olur. Gənclər, bunların içi emosiyayla dolub daşır. Bu normaldır, bu belə də olmalıdır. Ayrılıqlar, davalar, şahlar, sevgilər, hər şey çox, çox çılğın yaşanan bir yaş dövrləridir. Vallahi. Həm də real həyatları da əks olunur efirdə. Həm də yaradıcı gənclərdir gördüyünüz kimi. Namik gitara da çok ifası. Güzel o da ifa etti. Üniversitede okumam mısın bizim ince sənətdə? Dondurmuşum. İkinci kursdan dondurmuşum üniversitede ince sənətdə. Hansı fakültede? Sənət şanslı. Hmm. Sizden başka yoktu ince sənəti bitiren? Tehniye var bizde. Konservatoriyada okuyor. Konservatoriya? Onda sizin sesiniz var yoksa? Oxuyor. Yaxşı mahnıları ifa edir. Tehniye niye susursan? Peki sənin de sesi beşti. Mən sizə bir söz deyim, bu proyektdə iştirak etmək üçün böyük cəsarət tələb olunur. Və mən sizin hər birinizdə bu cəsarətə inanıram və bilirəm ki, belədir. Onda nəyə susursunuz? Tərifləyirəm, özüm-özümü təriflə bilmərəm. Yox, tərifləmək yox. Buyurun, bək eşdək. Eşdək. Mən geceler boyu sesini uyandım, seni sandım, elleri uzandım. Sana değil kendimi kızardım ben. Sen giderken aramadım ama elim gitti telefona. Soramadım ama kalbim yine yan yana. Soramadım o benimden bir daha. Sen giderken saydım kaç gün oldu, saydım kaç gece doldu, saydım günler aynı dön. Dön istersen saydım kaç gün oldu, saydım kaç gece doldu, saydım günler aynıdan. Dön istersen. Bravo. Çok geçen ses tembiriniz var. Çok sağ ol. Malatı. Sen bakalım, ümumiyyətlə kendi hayatını necə desin için? Mənim üçün uzaq bir şeydir. Mən asfalt qızıyam. Onlar da bura gələndə elə düşünürdülər. Yox, yəni onlar bura gələndə təbii ki şəhər uşaqlarıdır da çoxu. Görmədikləri həyatı yaşayırlar. Yəni heç olsa onlar düşüb bu situasiyaya. Mən hiç düşməmişəm bu situasiyaya. Siz ümumiyyətlə nə qədər yaşaya bilərsiniz belə bir yəni şəraitdə? Valla mənə biraz çətin gəlir indi onu demək. Yəni yaşamamışam bilmirəm amma insan Allahın elə bəndəsidir ki hər bir şey hər şəraitə uyğunlaşır. Yəni məcbur olsaq hər şey eləyərik. İnsanın o enerji resursları o qədərdir ki, maşallah. Məsələn, bizim Nərimin iştirakçımız artıq bir yıl olacaq ki, firmada yaşayır. Nərimin, maşallah. Evə də getmirsən. Xoş gəlmişsiniz, əvvəla. Çox sağ olun. Belə deyək də, məqsədim 6 ay vurmaq idi. Təəssüflənmirəm düzü, 6 ayından da keçmişəm. Hardasa bir ilim yaxınlaşıb, saylı günlər, həftələr qalıb. Ödəşmişəm, amma mülki həyatımı həqiqətən istəyirəm. Uşaqlar belə şoka düşüb. Düşübdü ki, artıq mülki həyatı mən belə istəyirəm. Xahiş belə eləmişəm ki, mənə səs verin, mən firmanı tərk eləmək istəyirəm. Yəni, düşlə demişəm, bir yerə qədər. Aha.
Yo, təbii ki bir yerə qədər, amma ki mən gəl bura çox maraqlıdır. Getsəz də bura üçün mütləq darıxacaqsınız. O %100-dür. Sözsüz burada bir il az müddət deyil. Bir il mülkiyyətdən uzaq. Sevdiklərimə həsrət, dostlarıma həsrət, sosial şəbəkəyə həsrət, işimə həsrət. İnternet yoxdur, telefon yoxdur burada. Telefon da belə yoxdur. Heç bir şey yoxdur. Televizor da yoxdur. Düzdür, hər bir şey həsrət olur, mən birimi vururam. Amma düşədəmişəm, özləmişəm, artıq yetər. Yəni, xəmələ gəlir ki, burada xasiyyət dəyişə bilər. Dəyişir, əlbəttə ki. Yəni, bir çox şeylərə qatlaşandan sonra xasiyyət dəyişir, dözümlülük artır, yox şahid? Hətta bir-birlərinə aktrisa deyənlər də var. Şairin məncə elə ilhamı burada daha çox özünü büruzə verib. Nəinki, şəhərdə olsaydınız, valla başınız onunla qarşıda. Məsələn, qarlı dağlara baxır. Bu qarlı dağlar, bu gözəl təbiyyə. Payız burada daha gözəl hiss olunur. Valla, onun üçün daha çox ilham gəlir yəqin ki. Mən belə düşünürəm hər halda. Onsuz da yazdıqca istərsəməz şəhər mütindən kənardayıq. Burada 12 nəfər gəncin bir arada olması. Ola bilər ki, məsələ əsr eləyəsən, ola bilər hansısa iştirakçı yoldaşına, ola bilər daha çox dəyər verdiyin bir qardaşına. Ola bilər sıxıldığın bir anlar ola bilər kənarda nəsə darıxırsan, sonra at yazırsan. Yəni, burada o açıq baş, təmiz beyin daha çox özünü qırıza verir. Burada şərait var, daha çox həyatı düşünmək, ümumiyyətlə həyatın mənasını düşünmək. Evdə, şəhərdə vaxt olmur. İş, nə bilim, dərs, telefon, o dost, bu dost, internet, baş qarışır. Bir də görsən ki, düşüncələrinlə qala bilmirsən tək başına. Məncə, bir tərəfdən o türklərin bir sözü var, kafamı dinləmək sözü. Yəni, o barədə bura çox gözəldir. Düzgün var, oladır həyatı düşünmək. Sırf bununla bağlı, həyatla bağlı bir şeyim vardır. Həyat mənə nə deyir? Bu ayın 3-də yazdığım bir şeirdir və bunu sizin adınıza yəni xatirə olaraq yazmışdım. Ay, nə gözəl. Çox sağ ol. Siz sağ olun. Görə eləyirəm. Ay. Olan mən şəkin çəkim telefonda. Qoyum Instagram səhifəmə. Əlbəttə ki, cazə verirsiniz şəhər. Buyurun, buyurun. Sizdən cazə almalı. Yox, estağfurullah. Aftır sizsiz. Oxumaq istəyirsiniz? Biraz xəttini gərək çətin olar, sonra oxuyaram. Uşaqlar, siz də sual ünvanlaya bilərsiniz. Az öncə mənə deyirdiniz, yəni sual vermək istəyirsiniz. Kiminə sualı var, buyursun. Ramilə, nəsə demək istəyirsiniz, buyur. Qonağı salamlayıram. Əleyküm, əsələm. Mən Qaynana serialını mütləq şəkildə baxırdım da izləyirdim. Mən də. Mən çox maraqlıyım. Siz real həyatda deyilə qaynanasınız, yoxsa ki? Yox, qaynanayam. Qaynanam gəlinim yoxdur, kürə gəlin var. Yox, yəni o cür qaynanasınız. Yox, əstəxdur. Kürəkərim olsaydı cavab verərdi necə qaynanayam, bilmirəm. Amma yox. Allah, məcəlim dəsin. O qaynana da yaxşı idi, yazıq. Adı çıxmışdı. Ürək yanırdı gəlinə. Amma yenə də qaynanalığını eləyirdi hər halda. Sizin aranızda bir filmə marağı olan, aktoruq sənətlərə marağı olan varmı? Mən istəyərdim aktrisi olun, həqiqətən. Yaxşı. Yəni, seriallarda iştirak edəyim. Məhz seriallarda, niyə? Seriallarda daha tez tanınmış olursa ona görə. Necə? Daha tez tanınmış olursa ona görə. Yox, tanınmış olmaq yox, yəni o mən o qədər də maraqlı deyil tanınmış olum. Sadəcə olaraq özümü baş rollarda istəyərdim sınayım. Yəni, o sınavdan... Məhz baş rol. Niyə məhz baş rol? Nə bilim, baş rol daha çox xoşuma gəlir. İddialıdır. Neçə ay buradasınız siz? Mən haradasa olardı 3-4 həftə. 3-4 həftə? Yeni iştirakçılardan da Turanə. Tamam. Nəsə demək istəyirdiniz? Nərmin də əslində iddialıdır. Aktrisalığı. Nərmin. Belə deyək də, əslində incəsənəti bitirmək mənim ən böyük arzularımdan oldu. Hətta ikinci təhsili belə düşünürəm ki, incəsənət sahəsində alım. Fermanı tərk etdikdən sonra planlarım var. İnşallah. Əslində sizin həyatınız da yəni ekran qarşısındadır. Bu da bir film kimidir, haradasa. Amma real həyatdır bu. Burada, hə, təbii ki, siz indi hələniz filmin iştirakçılarısınız və hər birinizin baş rolu var burada. Düzdür, düzdür. Yəni, bu da bir arzunun bir hissəsidir, yerinə yetib belə düşünün. Mən bilirəm ki, hərənizin öz fanatları da var, səhifənizin böyük bir fanat ordusu var, onu da bilirəm Facebookda. Bir xeyli izləyicilər var. Bilirəm ki, sizin hər birinizin sevənləriniz var, o çox qalıqlarında qızlar çox sevir. Mahir. Mahir susur. Siz bilirsiniz ki, Mahir firmada... İstəyirəm, danışdırım onun üçün. Mən sizə bir təəccübləndirici bir şeydir. Mahir firmada qurbağa əti yeyib. Hətta mənə də təklif edib onu, yeməyi. Mən də dadına biraz baxmışam. Mahir, nə oldu birdən-birə bu duruma düşdün, balam? Nə baş verdi? Əslən, həvəsin var idi. Hə? Qurbağa ətini yeməyə.
İyi. Evet. Onu da burada, bura geldim, burada gördüm. Göl var, gölün kırağında da kurban İlk var. İlk defa burada da adına baktım. Düz herbide yemiştim. Aa, herbide yemiştim. Hı. Ondan sonra buraya geldim, burada da marağım daha. Sen canım, neçə nəfər qoşuldu? Eskim pek. Aparız, aparız inanız. Qoşuldu. Ama toyuq etindən fərqi yox idi. Yo, onu işitmişəm, toyuq etindən dadını. Toyuğun dadı, mən yemişəm ha. Hə, onu bilirəm. Mən sizi qapırda olanda da mənə təklif eləmişlər, düzdür ki. Bu göl qurbağaları idi, öz ölkəmizin. Tamam. Sənin adın neydi, balam? Tompiş. Tompiş. Tompiş deyəsə sizi çox istəyir. Bəli, firmanın ən sadiq itidir. Sənbək xanım, təəssüratlarınız necə oldu? Artıq yekunlaşdırmalı üzrəyik. Hə. Təəssürat nə ola bilər İlgənə xanım? Uşaqlar maşallah, o qədər pozitiv energiyalar var bunlardan gəlir mənə. Mənə çox xoş oldu. İnanın ki, bunu şablon xətrinə demirəm. Sadəcə deyərdim, çox sağ olun, minnətdarım, çıxıb gedərdim. Siz sağ olun. Əslində biz də sizə təşəkkür edirik. Tələsirdiniz, Bakıya gedəcəksiniz. Onun vaxtınızı bizə ayırdınız, çox sağ olun. Nə yaxşı gəldim. Uşaqlar yenə gələcək. Rinatın sözü var. Rinat, buyur. Sonda bir şey buyur. Xahiş edin. Biz istər filmlərdən, istər tamaşalardan sizin gözlərinizin göz olduğunu bilirik. Sadəcə bu eynəklə siz. Yəni xahiş edəsim, onu çıxarda bilərsiniz. Bir saniyə. Gözlərimdən qalan. Həqiqətən də gözəl xanımsınız. Təşəkkür edirik biz sizə. Çox sağ olun ki, gəldiniz. Siz çox sağ olun. Hər bir şeyə görə, bu pozitivliyə görə çox sağ olun, təşəkkür eləyirəm. Sağ olun, sənə bax. Və bu verilişi araya ərsəyə gətirən hər bir kəsə təşəkkür eləyirəm. Sağ olun, uşaqlar. Sağ olun. Sağ olun.